Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün sizi Sumqayıt şəhərində yerleşen Merinos Xalça Evi ile tanış edeceğim. Her zaman soruşurduz ki, çimi hardan almaq olar? Mən həm evin xalçalarını, həm də sönü çimi bu gözəl mağazadan əldə edirik. Çeşit həddindən artıqlı oldu və iki mərtəbəlidir. Daha sonra sizi ikinci mərtəbə ilə də tanış edeceğim. Gördüğünüz gibi çeşit bolları çoxdur. Çalışacağım hamısını bir-bir göstərə bilməsəm də ümumi olarak göstereyim. Hər ölçü və hər qiymətdə xalçalar var. Az öncə qeyd etdiyim kimi mən sönü çəməni, yəni qazonu buradan əldə edirəm. Və onu da deyim ki, səbət mağazalarında sönü çəmən seçimi, yəni material olaraq və görüntü olaraq seçim azdır. Amma bu mağazada bir neçə çəmən var. Və sizə də göstərəcəm. Hamısı gözəldir. Hansılar istəyirsiniz? Yenilmə bəzi balıq mallarımız 250 manat mallardır. Bir dənəsi 99 manat eləyir. Hər biri. Təbrizin xalçaları, Türkiyənin Merinos malları 99 manat. Qalanlığı 1 milyon ilməz çıxmadı hər biri. Sonra belə xalçalarımız var 29 manat. 1.50-2.30, 29 manat. Heç yanda olmayan qiymətdə Merinosdur. 29 manata bilir. Sonra mobil xalçalarımız var, ipek xalçalarımız var. Bir tane 80 manat, 90 manat, 100 manat. Her biri yar... Bunlar 250 manatdır, 100 manat xalçalardan hamısı ipekler. Ölçüləri 2-3-ə. Razmiyyədə nə razmiyyəsindir var? 3-ün 4-ə, 2-yarımın 4-ə, 3-ün 5-ə. Hər ölçüləri var. Bunlar da bunun tüddüyü qəşək dışam. Hər birindən. Her ölçüsü de var. Bu da kesin. Senden bir ölçü vurmuyor. Burada ne diyorsunuz? Her birinin her ölçüsü var. Bütün mallarımız indirimde. Her bir malımız indirimde. O baş çekim geldi. Bunu... Geldim. Bir eşyada, iki eşyada, 45 manat. İndirimde 70 manattan 45 manata kadar indirim etti. Renkler de renkler var. Renk, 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 renk. Kavraklardaki bütün xalçalara uygun dekorda. Aha. 450 manatlık ipek xalçalardır. Qiymətləri 250 manatlar, 220 manatlar. Hem orijinal xalçalar. Renk çeşitleri bu durlarda çok. Yani ne renklerde istesen. Hatta tonlu. Bu da geçenktir. Bir kere böyle bir şey lazım. Ne renkli desen. Yani en bağlı ipek kalsalardı. En minimum kıymeti 480-500 manat değerinde. Dolu 300 manat. Buna da. 270 manat, 250 manat değerinde. Ne renklerde desen. Ne renkli. Her ölçüleri, 3'ün 4'leri, ne ölçülerde desen. Her bir ölçülerde var. Esas aşağıdadır metre boylar, ama aşağı düşür. Bir 60'ın 2.30'a kalsalar. En minimum kıymetler istenilen bir yerde təklifdə 350 manat, 320 manat.
Qiyməti olub bizdə 180 manat, üstündə də bir dənə xalça hədiyyə. Ağzını aldam aldı. Təmiz mum xalçalardır. Bax bunlar hər birisi. Qalın mum xalçalar. Hə, ipliklərdir, qalın xalçalar, mum xalçalar. Nə rənglərdə, nə çeşidlərdə desək var. Üstündə də xalça hədiyyədir. Bax birin ikiyə ölçüləri var burada. Birin ikiyələri belə bir sıxması istərilən bir yerdə ən minimum qiymətləri bunların. 130-140 manatdır. Bizdə qiymətləri olub 40 manat, 45 manat. Birin ikiyə xalçalar bax. 1 metrənin 2 metrə. 40 manata, 45 manata. Merinosun ən orijinal iplikləridir. İpək tərkib, mum tərkib xalçalarıdır. Bax, dəri xalçalarımız var. İstənilən bir yerdə bax, təklikdə bunun qiyməti təmiz dəri, kojik. Ən minimum qiymətləri 180-200 manatdır. Olub 50 manat. 80-in metri yaxın. 50 manat. Bax, rəngləri də ki, çeşidləri də ki, çox. Yəni, heç yanda belə indirimlər yoxdur. Bax. 50 manat. Dəri təmiz dəri, bəli, kojik. Bax, ipək xalçalardır. Bax, 80 metr yarım. 50 manata. Ən aşağı 90 manat istənilən deyir. Bax, dərilər. 50 manat. Etiski, bax, uşaq otaqları üçün fərqli-fərqli naxışlarlar. Nə cür desəz var. 30 manata. Qiyməti. Hal-hazırda endirimlər. 25 manata. Nə dəyərdə desək var. Hal-hazırki qiymətlərdə endirimlər. Dekor istəyən müştərilərimizə dekorlar var. Dekora yuxarıda da gördüm, çox qəşəng. Ən aşağı 90 manat. Bax, bizdə olub 40 manat, hal-hazırda. Endirim. Orada da var, dekora gördüm, çox qəşəng. Həm detski xalçalarımız. Ən minimum 180-200 manat dəyərində olan xalçalardır. Qiyməti olub 90 manat. Qalanlıqla baxın, bir nə? İkinin üçə. İpəkdir. Bax, ikinin üçə merinosun yun xalçalardır. Qiymətləri olub 180 manat. 100 manat. Bax, ən orijinalda ipliklər. Nə cür desəz, çeşidləri, naxışları, rəngləri bu nə qəşəngdir. Üçdə yox. Etiqəyə uyğun istəsən. Hə, bu kəpənəli də gözəldir. Bax, belə naxışlar. 180 manat. Bax, 150 manatlıq xalçadır. Qiyməti olub hal-hazırda 350 manat. Bax, 220 manat. Bu çox gözəldir. Bu da qəşəngdir, var rənglər tutdu. Elə bir şey istəyirəm. Bu da gözəldir. Birinə alana üstündə biri də. Əla. Çox qəşəng. Eləsin alana. Əksəriyyətində var. Bu da qaydaroşkalardır, hə? Çox qəşəngdir bunlar. Xalçası da var. Həmişə soruşurduz, Novruz bayramında süni çəməni hardan alıram? Bax, burada kataloqumuz da var. Aha, hə, çiməni. Burada həm də seçim çoxdur. Məsələn, səbət yerində bir dənə, səhv eləmirəmsə, belə qazondur. Amma burada tam təbii ot oxşuyur. Yaxından göstərmək istəyirəm. Tam təbii ot formasındadır. Hər formada olanlar. Bu qalın ot çox qəşəngdir. Bəli, hər formada olanları var. Rənglər də, nə rənglər də desəsiniz. Əla, heç rəng çeşidi yox idi. Rəng forması olaraq. Bundan almışam. Bir də bu tünd rəngi. Bir də bu tam ot oxşuyur. Baxın, dibləri elədir ki. Çox təbii, tam Novruz səbətləri üçün. Bax, təmiz quzu dərlər. Təmiz orijinal quzu dərisi. 4 dənə hissəlidir. Ən aşağı istənilən bir yerdə 1300-1400 manatdır. Bunun qiyməti. Bizdə olub 600 manat, 650 manat. Təmiz quzu dərisi, natural. Dekorlarımız var, bax bu tipi. Bu bir balaca bir şey istənilən bir yerdə 130 manatdır. Bizdə qiyməti olub 65 manat. Rəng çeşidləri də ki, bax, nə cür desəz rəngləri. Rəng olaraq, nə rəngləri desə alırlarımız, nə rəngləri desəz var. Bax, təmiz dərilərdir, 1.20-nin 1.90-a ölçülərdir. Hmm. Təmiz dəri. Ən aşağı 400 manatdır, bax, bunun qiyməti istənilən bir yerdə. Hə, koca işləmədi. Təmiz dəri. Bax, endirimdə bax, bu 2-nin 3-ə, 2-nin 4-ə ölçülər. 2-nin 3-ələri ən maksimum 180 manat, 190 manatdır. Qiymətləri olub 120 manat, 2-nin 3-ələri. Bax, təmiz mərmosu, yunu xalçaları.
360 manatlı kalçadı. Qiyməti olub 200 manat. 180 manat. 190 manat. Hər qiymət. Bax, çeşidləri də çox. Nə cür desək, çeşidləri də var. Rəng çeşidləri də ki çox. Bu isə aşağı mərtəbədir. Burada ən çox metrəli olanlardır. Ümumi görüntü, çeşid və seçim həddən artıq çoxdur. Burada da metre ilə bağlı. Hə, bildim. Eyni 80-lıqdır. İstənilən bir yerdə 10-12 manatdır. Metrəsi olub 7-6 manat. İpək bax metre ilə danışqalarımızdır. Hər bir enlərdə var. 80, 1, 1.20, 1.50, ta ki 1.80, 2-yə qədər var. Mövcuddur bütün ölçüləri. İpək xalçalardır. Qiymətləri hal-hazırda olub metrəsi 14 manat. İstənilən bir yerdə 25-30 manat. Rəng çeşidləri də ki çox. Çoxdur. Nə cür desək, bəli, Təbrizin xalçaları, Türkün xalçaları, nə cür desək var. Hər xalçaya uyğun özünün metrəboy belə ayaq altısı var. Burada kəsilir, tikilir. Oralara daha getmirəm. Yəni qısası, istədiyiniz modelin, istədiyiniz formasını, ölçüsünü asanlıqla əldə edə biləcəksiniz. Mən özüm də xalçanı götürdüm, çox bəyəndim. Həm qiyməti münasib. Şamı çatdırılma var da, hə? Şamı çatdırılma var izləyicilər üçün. Bəli, çatdırmamız var. Oldu. Daxili bütün ərazilərinə çatdırılmamız var. Bakıya, qıraq bölgələrə də çatdırmamız var. Da bəzi yerlər kimi, məsələn 15 manatlıq yeri 25 manat, 30 manat yoxdur, 5 manat, 6 manat. Sumqayıt daxili bütün ərazilərinə pulsuzdur. Ta ki nasosnaya qədər.